Salam, hər vaxtınız xeyirli olsun. Masazırda Qəsr yaşayış kompleksində 4-cü mərtəbəsində təmirsiz 84 kvadratdan ibarət 2 otaqlı mənzil satışdadır. Ev göründüyü kimi bax belə bir təmirsiz vəziyyətdədir. Yəni ancaq sılaq işi görülübdür. Burada isə bax belə bir geniş dəhlizi qalıbdır. Hansı ki burada evi yəni 3 otağa rahatlıqla düzəltmək olar. Bax belə bir genişlik var ki, burada mətbəx də salmaq olar. Çünki burada şaxta da var və kanalizasiya borusu xətti də var. Bura mətbəxidir. Belə bir geniş mətbəxi qalıb və mətbəxdən də deməli balkona çıxışı var ki, burada balkonu qaz sayğacı göründüyü kimi qoyulubdur. Onu qeyd edim ki, binada yaşayış var. Qaz, su, işıq daimidir. Belə bir geniş bir daha dəhlizini göstərim. Lift işləyir. Bura yataq otağı. Yəni buranı zal otağı da etmək olar, yataq otağı da. Çünki genişdir hər iki otaqlar. Burada belə bir otaq. Yəni bura yataq otağı, bura zal otağı. Yəni alıcı nə cür istəsə, yəni burada 3 otağa düzəltmək olar. Perevk etmək olar, çox rahatlıqdır. Yəni çox genişlikdir. Bir daha qeyd edim ki, mənzil 84 kvadratdan, yəni 84 kvadratdan ibarətdir. Sənəd alqı-satqısı, yəni müqavilə əsasında verilir, müqavilə elədir. O, yəni alıcılıq deyil, ev sahibi tərəfindən pul ödəniləcəkdir. Bu evin, deməli 84 kvadratdan təmirsiz evin başlanğıc qiyməti 65.000 manat deyilir. Real alıcıya ilə cüzi endirim oluna bilər. 65.000 manat təmirsiz 84 kvadratlıq 4-cü mərtəbədə mənzil. Qəsr yaşayış kompleksində. Hər kim alarsa Allah xeyrini versin.